Xaçmazda isə avtomobil yolu keçmək istəyən piyadanı vuraraq öldürüb. Hadisə rayonunun Çınartala kəndindən keçən hissəsində qeyd alınıb. Palçıqoba kənd sakini 27 yaşlı Səlim Alışov yolu keçmək istəyərkən onu Mercedes markalı avtomobil vurub. Yaralı dərhal xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Şahidlərin sözlərinə görə hadisəni törədən Mercedes markalı avtomobilin sürücüsü 3 saylı ərazi vergilər idarəsinin rəis Muamir Vüqar Məmmədovun oğlu olub. Hər 3 qəza ilə bağlı araşdırma aparılır.